Salam, hər vaxtınız xeyir olsun, dəyərli YouTube kanal izləyicilərimiz. Bugün sizə bütün dolu əşyaları ilə birlikdə təklif olunan mənzilimizin təqdimatını edəcəm. Mənzilimizin yeri elə bir yerdir ki, həqiqətən, yəni hələ bu kompleksdən mənzil satışa çıxarılmır. Birbaşa gözəl panoraması var, əsas yola, məktəb, bağça, dayanacaq, yaşayış üçün lazım olan zəruri obyektlərin hər birisi mövcuddur. Ünvanı deyirəm, Xırdalan şəhərində, Xırdalan dairəsindən Xırdalana girişdə, mərkəzdə, şəhərdən gəldiniz, Xırdalan probkasını görmüşsünüz. Birbaşa Krupla arası olar 300-400 metr. Asfalt yol, mərkəz yol, şəhərə işləyən avtobusların hər birisi kompleksin yaxınlığından işləyir. Onu da qeyd edim ki, mənzilimizin kvadratı 63 kvadratdır. Bütün dolu əşyaları ilə birlikdə 82 min manatla təklif olunur. Bir çöp belə götürülməyəcək. Gördüyünüz mebellərin hər birisi məlumatı olanlar biləcək ki, nə qədər pul xərclənibdir. Maya qiymətindən aşağı qiymətlə təklif olunur. Hal-hazırda mənzilimizin qonaq otağındayım. Bax, dolu əşya, gördüyünüz hər bir şey qalacaq və qonaq otağımızın ən üstün cəhəti eyvana çıxış olmalıdır. Elə başlayaq eyvandan belə fırlanım. Ona da qeyd edim ki, qazı, suyu, işığı, bax, radiator göstərim elə. Bax, gördüyünüz kimi bütün otaqlara çəkilib. İstidilmə kombi sistemi, qazın sayğacıdır. Gördüyünüz kimi hər birisi quraşdırılıb. Bax, belə bir gözəl geniş eyvanı var. Bax, bütün Xırdalan masazı, şəhər hamısı belə deyim də birbaşa görünür. Onu da qeyd edim ki, mənzilimizin mərtəbə sayı 16 mərtəbəni dəyərli tamazilərdirlərimiz. 16 mərtəbənin 15-ci mərtəbəsidir. Bir daha vurgulayıram. Lift, 2 lifti var. Yük lifti də var, sərnişin lifti də var. Keçək. Bax, soyducudur. Paltar yuyanıdır. Mebeldir, yəni səliqəli də, səliqəli. Onu da qeyd edim ki, hal-hazırda bu mənzil 400 manata kirayədədir. Elə iş adamları var ki, alır, biznes üçün verir kirayə. Onu da qeyd edim ki, hazır kirayədədir. Alıb biznes kimi, yəni aylıq gəlir kimi götürə bilərsiniz. Zəhmət olmasa soyducunu da göstər. Üzr istəyirəm, kondisioneri. Kondisioneri, TV-si. Bir sözlə də ideal mənzildir. İnternet xəttində çəkilibdir. Keçirik mənzilimizin eyvan hissəsinə. Baxın, mənzilimizə gələn giriş qapısıdır bura. Bax, gördüyünüz kimi. Bu hissələr mərmərdir. Burada belə bir gözəl dolab yığılıbdır. Və keçirik mənzilimizin sanitar qovşağına ki, aksesuarlar hamısı quraşdırılıb, tam təchizatdır. Duş kabinaya kimi, asma tavana kimi yığılıbdır. Burada belə bir gözəl ayna yığılıbdır. Baxın, xanım təmiridir də. Həmişə xanımların təmiri həqiqətən fərqlənir. Yəni, nə qədər kişi təmiri olur olsun, bir qadının təmirinə məncə çatmaz. İllər bu işin içindəyəm, girən kimi fərqlənir. Və belə bir gözəl yataq otağımız var, geniş. Radına 2 otaqdır. 3 otaqa predelka olunmuyor. Bax, buranı da göstərək. Pəncərəsini bax, görürsünüz. Çox göstərmə, koordinat veririk. Dəyərli kanal izləyicilərimiz, 63 kvadrat, 82 min manatla təklif olunur. Ola bilər ki, məbləğ çatışmamazlığı olar, kreditdə də salmaq olar. Çox məbləği yox, 10-15 min çatışmamazlığı gözləmək olar. Ətraflı məlumatı üçün 070-330-90 nömrəmlə əlaqə saxlaya bilərsiniz. İzlədiyiniz üçün təşəkkür və onu da qeyd edim ki, masazı, Xırdalan, Novxanı, Biləcəri, bu ərazilərdə satışda olan elanlarınız varsa, satışına köməkliyə edə bilərik. İzlədiyiniz üçün təşəkkür.